Xalqa nə qədər can desək də onlar azlar deyəcək. Millət vəkili Tahir Kərimli. Bizə deyirlər ki, xalqı çaşdırırsınız. Biz xalqa can desək, onlar bizə azlar deyəcək. Amma xalqımız bilməlidir ki, onları yoldan çıxaran müxalifət bizi gözdən salır. Reaksiya TV reportda istinadən xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Tahir Kərimli deyib. Dodaq bir qurtum suya həsrət olan kimi, biz də Qarabağımızı istəyirik. 1992-ci ildə Şuşa işğal ediləndə çoxumuz az qala intihar eşqinə düşmüşdük. Paşinyan siyasi əxlaqsızlığın ən böyük nümunəsini göstərir. O, Qarabağdan bizə acıq verir. Kim bizim torpağımızı almağa qoymur? Açıqlasın bilək. Rusiyadırmı, Fransadırmı bilməliyik. Biz torpaqlarımızı işğaldan azad etməliyik. Nə vaxta qədər gözləməliyik? Deyə Tahir Kərimli əlavə edib.